Arı 100% təbiidir və bütün marketlərdə satılır. Əgər içsəz ağzınızın dadı gözəlləşəcək, o ki qaldı çeşidlərinə, çeşidlərlə çox zəngidir. Xüsusən də qızıl gül, tərxun, feyxua, itburnu, üzüm, limon və s. kimi meyvələrdən. Özü də ki, hamısı tutmalar şəklində Herbaflora şirkət tərəfindən saxlanılır və hazırlanır. Gözəl bir içkidir, bütün marketlərdə alıb içə bilərsiniz. Bizim size telefonumuz 492-80-54 ve 69-74 SMS ünvanımız açıqdır. Alo. Alo. Bəli. Salam Fikret Məli. Aleyküm salam. Mən sizi narahat elədim, çox özür istəyirəm. Fikret Məli, mən ən əvvəl bir çarə demək istəyirəm. Çox gözəl. Adınızı deyin, zəhmət olmasa. Bu el arasında qribok deyirlər buna, göbələk. Bəli, elə bizim dilimizdə göbələkdir. Bunun sarımsağı çəkməklə, onun suyunu sürtməklə hər axşam. Aha. İnanın, nə qədər ona demək sağlamlıq gətirir. Çox gözəl təsir edir. Ən azı bir sarımsağı çərtib, onun suyunu sürtür barmaqların arasına. Hmm. Çox gözəl təsir edir. Amma çox gözəl ağır verir. Təşəkkür edirəm, çox sağ olun. Bir sualım var, Fikret müəllim. Bu keçi boynuzunun ən aşağı faizə, kişilərdə ən aşağı faizə təsiri varmı? Bəli, var. Yəni, bir də hardan ala bilərəm mən? Hardan ala bilərsiniz? Bir də bir sual, çox xaşıram, sonra buyuruz. Telefon adı boy verilə bilər. Bu məndə dərimdə bu qış soyuq ayları başlamadı mı? Ayağımda, bir də kürəyimdə elə dəhşətli dərəcədə qaşınmalar. Hmm. Kürək isəmdə, bir də ayaqlarımda. Xanım, siz müayinə olunmuşsunuz, vaxtımızı nəzərə alın. Siz müayinə olunmuşsunuz. Heç nə, bir məsələn, də əlimdə çatlar var. O zaman kiçik bir məsləhət verim sizə. Güman edirəm, həkimlər də etiraz eləməzlər. Daxili orqanların müayinəsini bir aparın. Yəni, qara ciyər, dalaq, bütün bunların müayinəsini aparın və bir qədər sizə aydın olacaq. Çünki müasir texnologiyalar, Azərbaycanda olan müasir texnologiyalar və müasir həkimlərimizin savadı kifayət eləyir ki, sizə düzgün diaqnoz qoysunlar. Bu belə. Qaldı ki, dediniz ki, keçi buyunuzunu hardan tapmaq olar? Keçi buyunuzunu Herbaflora şirkətinin fitoklublarından ala bilərsiniz. Fitoklubların isə nömrəsini xatırladıram. 012-561-8501, 012-492-2953, 012-492-2346. Yəni, bu nömrələri zəng vursanız, keçi buyunuzun məhsulunu əldə edə bilərsiniz. Həmçinin keçi buyunuzundan hazırlanan xüsusi bir halva kimi şəkildə hazırlayırlar fitoklublarda. Bunu da əldə edə bilərsiniz. Qiymətlər çox münasibdir. Amma alınacaq nəticə çox böyüdür. Yəni, bunu son zamanlar, hətta dünən zənglərin biri də özü göstərdi ki, nəticə çox böyüdür. Keçi buyunuzu təsir göstərir. Əlavəniz var, həkim, əlavəniz yoxdursa, mən istəyirəm SMS-ləri oxuyum. SMS-lərimizdə, demək, mənim ayaqlarımda revmatizm var, müalicə edirəm, xeyri yoxdur, xahiş edirəm nədən olduğunu səsləndirir. Çox maraqlı sualdır. Revmatizm nədən olur? Doktor, yəni insanlar əslində qalanda revmatizmin müalicəsi ilə deyil, revmatizmin nədən olduğunu soruşurlar. Buyuruz, əgər zəhmət olmasa. Şəhətməm, bunun bir səbəbi var. Revmatizm infeksiyon allergik xəstəlikdir. Bundan da demək olar, elə bu diagnoz barədə danışma, artıq danışma kifayətdir. Yoxlanıb, revma proba qoyub, bunun xüsusi spesifik müalicələri var. Və müalicəsi də müxtəlif, həm kimyəvi üsullan, həm vitoterapevtik üsullarla aparıla bilir. Ürfan xanım. Məsələn, mən onu deyə bilərim ki, revmatizmiyə, məsələn, ola bilsin ki, heç birdən-birə, məsələn, orta yaşlarda tutulan uşaqları demirəm, tutulurlar, məsələn. Ola bil ki, onun qaymariti olur, frantiti olur, yaxud da uzun müddət boğazı ağrıyır, anginası olur. Ola bilsin ki, yaşlı kişilərdə prostatit olur. Yəni, qanında biraz iltab olanda, ucud çevrili olur revmatizmada. Məlumdur, amma neynəmək olar? Revmatizm üçün çoxlu yaxşı malcə otları var, yəni çoxlu ot qarışığına istifadə eləmək olar, içmək olar. Bir də ot vannaları var, yenə də onu da eləmək olar. Məsələn, beriozu poçqadı, beriozu villisti, lipadı, sonra götürsün donnikin özünüdür, andız bitkisidir, altay bitkisidir, altayın çiçəkləri belə bir məsələ üçün götürməyə paddarojnikdir, kalendula bitkisidir, belə bir 20-30 qarşını hazırlamaq olar məsələ. Onu da axşamdan dəmləyir, gündə 3 dəfə, məsələn, tutaq ki, 6 xörək qaşığı 1 litrə dəmləyib, gündə 3 dəfə qəbul edir. Bununla da bərabər foyni vannalardan istifadə elə bilər, bundan başqa kəkli yotudur, sonra deyək ki,
malina yarpaqlarıdır, duşitsadır, qaraqınıqdır. Bunlardan bir qarışıq hazırlayıb, ot dəmləməsini, onu da vannanın içinə qoyub, onun vannalarını eləyirik. Skipidar vannaları var, o da müxtəlif üsullarla hazırlanır. Yəni, burada imkan yoxdur o boyda danışaq. Çox sağ olun. Elnur doktor. Revmatizm xəstəliyi zamanı daha yaxşı olar ki, uzun müddət həkim nəzarət altında olsun. Çünki revmatizm xəstəliyi özünün ağırlaşmalar vermədən də xroniki formada öz işini görür və artıq digər xəstəlik kimi klinik göstəricilərinə görə tapılır ki, bu revmatizm qaynaqlıdır. Və belə deyək ki, revmatizmanı Jones 2 kriteriya bölmüşdür ki, mayor və minor, yəni böyük və kiçik kriteriyalar. Böyük kriteriyalara aiddir ki, təbii ki, revmatizm xəstələrinin xüsusi yəni, temperaturu var, ona subfebril temperatur deyilir. Poliartritlə, sonra karditlə, daha çox xəstəliklərdə kardit müşahidə olunur və xoreya, yəni onlar öz sinir sistemi innervasiya pozulduğuna görə əllərini istədikləri yerə tərəf apara bilmirlər. Və kiçik kriteriyalarda isə laborator göstəricilərdir. Bunlar daima nəzarət altında qalmalıdır. Ümumiyyətlə, revmatizm xəstəliyi tək bir deyək ki, beta streptokoklarına qarşı müalicə ilə bitmir, kompleks müalicə olmalıdır ki, həmin kompleks müalicənin içərisində də Herbaflor şirkətində istehsal olunan revmatizm əleyhinə yığıntı da daxildir. Bundan istifadə etmək məsləhət görülür. Və məsləhət görülür ki, revmatizmalı xəstələr 6 aydan bir kardioloqun konsultasiyasından keçsinlər. Təşəkkür edirəm. Burada bir nəfər yazır ki, doktor, qripəm, boğazım möhkəm qıcıqlanır, bir çarə. Mən elə bu çarəni buradan deyəcəyəm. Demək, qrip olmuşsa o zaman birinci növbədə isti yerdə olmalısınız. İkinci, ətraf mühitdən, yəni ətrafdakı insanları qripə yoluxdurmamaq üçün özünüzü və ətrafdakıları qorumalısınız. Ağız-burun bağlanmalıdır. Yaxşı olardır ki, burun nahiyəsi, ağız-burun nahiyəsi isti vannalardan, inqalasiyalardan istifadə olunsun. Bu inqalasiyalara aiddir, məsələn, kartofun qabığından tutmuş, məsələn, tutaq ki, limonun hətta suyunu belə inqalasiya eləyə bilərsiniz. Bu da çox yaxşı təsir göstərir. Bundan başqa, demək, belə bir üslub da var ki, deməli, qrip üçün ən yaxşı üsullardan biri bir miqdar soğan götürülür və bu soğan sıxılır. Alınmış su təxminən yarım stəkan su almaq lazımdır. 4 qat tənzifdən sıxılıb götürülür. Üstünə ev sirkəsi həmən miqdar əlavə olunur. Tutaq ki, əgər yarım stəkan soğan suyu alınıbsa, yarım stəkanda soğan suyu əlavə, sirkə əlavə edirsiniz, ev sirkəsi və bütün bu bir stəkanın üstünə yarım stəkanda bal əlavə edirsiniz. Üçünü qarışdırdıqdan sonra isə bundan gedib-gəlib bir çay qaşığı daxilə hər yarım saatdan bir qəbul edəndə gün ərzində qrip keçib gedir. Amma bu şərtlə ki, bundan buruna da damızdırmaq çox yaxşı effekt verir. Əlavə də olaraq, əgər tamından bir qədər ehtiyatdansaz, bronxların da müalicəsi üçün ora bir çay qaşığı da zəncəfil əlavə olunur. Bu da effekti bir qədər də artırır, həmçinin də müalicə üsulunu da artırır. Çox gözəl bir vasitədir. Özüm sınamışam, çox yaxşıdır. Bir də immunoterapiyanı əlavə etmək olardı ki. İmmunoterapiya isə, doktor, çox gözəl dediniz. İmmunoterapiya isə elə bax bu vaxtlar, yaz, payız aylarında insanlarda bir immun sistemi zəifliyi baş verir. Ətraf mühiti nəzərə alsaq bugünkü o həyat sürətini və s. insanın orqanizmi bütün bunlara bir qədər davam gətirmir. Buna görə də tez-tez immun sistemində bir çatışmazlıq yaranır. Məsləhət görürəm ki, Herbaflora şirkətinin immunoterapiya çayından ayda heç olmasa hər 6 aydan bir ay daha qəbul eləmək. Və əgər effekt güclü alınırsa saxlamaq, əgər biraz effekt zəifdirsə, o zaman tutaq ki, bir aydan sonra 10 gün fasilə verib, bir ayda yenə də davam eləmək. Çox güclü tərkibi var, ona görə də həkimlə məsləhətləşmədən onu qəbul eləyə bilərsiniz, immun sistemini yaxşılaşdırmaq üçün. Yəni, əks təsirləri yoxdur. Salam. Xahiş edirəm, böyrəkdə 2,5 cm urat daşını necə əritmək olar? Elnur doktor, bunu sizə ünvanlayıram. Öncə də yəni qeyd etdim. Çünki Herbaflor şirkətində hər bir daşa uyğun olaraq çaylar istehsal olunur. Urat daşları Azərbaycan regional hissədən asılı olaraq az rast gəlinir, amma bəzi zonlarda isə çox rast gəlinir. Urat daşları zamanı Herbaflor şirkətində istehsal olunan Uralitin çayı istifadə etmək məsləhət görülür. Çünki urat daşları gələcəkdə, yəni artıq sidik turşusu artıb qanda və sidikdə və bunun
artıq gətirib podagriya gətirib çıxarda bilər. Bu tipli problemlərin qarşısını almaq üçün də yenə də uraitin çayından istifadə etmək məsləhət görülür. O 2 santimetr yarım daşı, başqa daşlar 2 santimetr yarım daşı heç vaxt bitki müalicəsindən müalicə eləmək olmaz. İzah edeyim, 2 santimetr böyrək elə bir 4-5 santimetr isə 2 santimetrdə onu ləyəndə daşdır. Böyrək açılıb yığıla bilmir. Məsələn, ot içirsən orada kimya cürbəcə proseslər yeyir, daşlar, o duzlar başlayır əyməyə. Amma o daşlısa böyrək açılıb yığıla da bilmir, onu qova da bilmir. Daha doğrusu dirənə bilər, dirənə bilər, sidik gəlmə prosesi dayanar. Qəfildən operasiya. Onun ən yaxşı üsulu var ki, müasir üsulla onu parçalayırlar. Parçalayandan sonra həmin bizim bu içsin, onda xeyli kömək olacaq, həm də uqanlar eləsin. Belə lazerə tərəfi deyilən bir litotripsiya üsulu ilə edilir. Xırda-xırda hissəciklərə bölünür. Ondan sonra bizim bu urat çayını içsin, hə, onda kömək olacaq. Təşəkkür edirəm, çox sağ olun. Bir də telefonumuzu xatırladıram ki, 492-8054-69-74 SMS ünvanımızı açıqdır. Alo. Alo. Bəli. Salam. Əleyküm əsəlam. Doktor, salam. Mən anama görə zəng vurmuşdum. Buyuruz. Artıq 10 ildir polatrit xəstəliyindən əziyyət çəkir. Doktor Nadir Hüseynov onu müalicə edir. Xanım, nə xəstəliyindən? Bu Mavalis tabletka dərmandı. Xanım, tabletkaları saymayın. Deyirəm ki, nə xəstəliyindən dediniz? Polatrit. Polatrit. Hə. Sonra nə... O dərman heç effekt göstərmir. Yəni, günün gündən mənim anam pisləşir də belə. Neçə yaşı var? Necə? Neçə yaşı var? 46 yaşındadır. Xanım, oldu, vaxtımızı nəzərə alın, xahiş edirəm. Bizim vaxtımız çox azdır. Yəni, doktor, buyurun. Burada əgər deformasiya varsa, bu spesifik deformasiya verən poliartritdir. Çox ağır belə keçən xəstəlikdir. Malcəsi problemlidir. Amma demək olmaz ki, tam malcəsi yoxdur. Sadəcə müəyyən preparatlar kömək eləmirsə, mütəxəssislər çoxdur, maşallah, Bakıda savadlı həkim çoxdur. Ona görə bir də məsləhətləşmək lazımdır. Ola bilsin, dərmanı dəyişməklə bir effekt qazanmaq olar. Çünki bir halda ki, siz uzun müddət, 20-25 gün, bir ay və yaxud ondan da çox dərmanı tətbiq edirsə, kömək yoxdursa, burada göstəriş o dava dərmanla imtina edib başqasına keçməkdir və səbəb. Təşəkkür edirəm, çox sağ olun. Ürfan xanım. Poliartriti uzun müddətli müalicə edirlər. Məsəl üçün, bir neçə ayın işi deyil, məsələn, aylarla 6 ay, 7 ay, 1 il, 2 il çəkir. Yəni ki, onun tam müalicəsinə o səbir lazımdır o müalicədən ötəri. Bir də mən həmişə deyirdim ki, bu muxamorun nastoykası, sonra qırmızı gəndalışın nastoykası, onu həm damcı-damcı hazırıb qabulləmək, nastoykaları daha mucda əzbər bilir, o qədər demişik, yəni 200 qram 1 litr arağa. Əlavə eləyirsən. Bir də axır vaxtlar deməli, Kitaydan olan göbələklərdir. Reyşi, meyşi, bir də şiitaki göbələklərin nastoykasını içmək, həm də sürtmək kimi istifadə eləmək olur. Bizim bu şeylərə gəlirlər, bu göbələri daha bizim marketlər gətirdirlər axır vaxtlar. Bir də mazları var, Akopnikin, bir də şeyin mazı, Jivkostun mazı axır vaxtlar bizə gəlir. O qədər dedik, gətirdilər. Təşəkkür edirəm. Yönür doktor, əlavəniz varsa buyuruz. Xəstəliklər fonda demək olunur. Bəzən də poliartrit nodoz xəstəliyi də var ki, PAN kimi qeyd olunur. Orada HLA-B27 müsbət olur və həmçinin hepatit B xəstəliklərində daha çox arta bilir. Yəni, geçsin, yenə də immunoloji analiz olunsun və qeyd olunanların hamısı mütləq lazımdır və razıyan bütün fikirlərdən ki, müalicə uzun müddətdə olmalıdır. Təşəkkür edirəm. Uşağın 11 yaşı var, əli əyağı üşüyür və bu ağda məlumat verəsiniz. Birinci növbədə xatırladıram ki, bu SMS-dən demək olar ki, bu 3-4 həftə ərzində bəlkə bir 50 dəfə gəlib belə bir SMS. Yəni, belə tək bu uşağa aid deyilə, belə insanlar əli əyağı üşüyür, ətrafların üşüməsi və s. İndi hətta dünən reyno xəstəliyi haqqında da müraciət elədilər. Bax, neynəmək lazım, doktor? Hansı müayənələr aparsınlar? Neynəsinlər birinci növbədə? Buyuruz. Bu, həmin uşağı ətraflı müayənədən keçirmək lazımdır. Siz qeyd etdiyiniz kimi, düzdə reyno xəstəliyi ən ağır variantıdır. Bəzi hallarda elə bir şey olur ki, böyrəklər lazımı qaydada öz funksiyasını yerinə yetirmir. Bu xəstəlik deyil, demək olar. Amma onun energetik
pozğunluğları gətirir, belə bir hallara çıxarır. Ondan başqa, qanı yoxlamaq lazımdır, hemoqlobini yoxlamaq lazımdır mütləq. Ola bilsin, qanı aşağıdır, ondan da hər şey soğuşub gedə bilər. Yəni, qan analizi versə, CD analizi, yoxlamaq qan analizi... Yoxlamaq lazım, ətraflı onu müayinədən keçirmək lazımdır. Təşəkkür edirəm. Alo. Alo. Fikret müəllim, salam. Salam. Fikret müəllim, mənim belə bir sualım var. Mən klimusu keçirdirəm indi. Bəli. Yaşınız neçədir xanım? Neçəm? Neçə yaşınız olur? 48. 48, maşallah. Hə, buyuruz. Hə, indi nə məsələt edərdiniz mənə, nə üçün? Biraz elə bir ki, sümüklərimdə... Diskomfort var. Klimusu dövründə ağrılar başladı. Təşəkkür edirəm, buyuruz. Rüfan xanım, bitkilərlə xanımız. Əgər ağrılar başlayırsa, yəni ki, onda osteoporozun başlanğıc formasıdır da, yəni ki, biraz kalçı çatmamazlığı var, ondan təri malıcı olunmalıdır. Deyərəm, biraz uzun çəkəcəkdir, yəni onu həkimə müraciət eləsin. Bir də bir dənə onu demək istəyirəm ki, bu kalçı çatmamazlığını axır, həmişə qanına analiz verirlər, görürlər ki, məsəl üçün bilinmir ki, yenə də normada göstərir. Amma ən yaxşı nəticə son vaxtlarda, deməli, başın boyun hissəsindən yaxın yerdən tük götürürlər, o tükün analizi verirlər. O tam düzgün deyir ki, oradan da qanda kalçı çatır, çatır yoxsa çatmır onu deyirlər. Onu da indi siz biraz geniş də izahat verə bilərəm ki, nə olur? Məsəl üçün, bədəndə menopauza... Yox, izahat istəmirəm. Sadəcə olaraq mən istəyərdim ki, çünki vaxtımız çox azdır, istəyərdim ki, əgər burada müalicə vasitəsi deyirsinizsə, buyurun. Müalicə vasitəsi deyə bilərəm ki, buyuruz. Məsələn, götürsünlər, bu adı səhləb bitkisidir, süsən bitkisinin köküdür, susaq var, zont içini, bu su oxu bitkisidir. Ondan, onlardan hamısından paraşok, altı bitkisidir. Bunların hamısından paraşok hazırlayır və bu paraşoku, deməli, bala qatıb gündə 3 dəfə qabullayır. Ondan da başqa, məsəl üçün, müəyyənləmək lazımdır ki, bunda maqni çatır yoxsa yox, maqni ilə zəngin bitkilər qabulləməlidir. Ora aiddir çovdar çörəyi, sonra cürbəcür... buğdanın cücərdisi, elə pomidor ora aiddir. Əslində qalanda dənli bitkilərdən istifadə eləsində. Şeylər, kələm, o Brüssel kələmi, o rəng. Brokkoli kələmi. Brokkoli, belə kələm qarşı. Çox, 20-yə yaxın saya bilərdim, vaxt yoxdur. Çox sağ olasın. Əslində çox optimal variantda klimakterik dövrü keçirdir xanım. Həmin klimakterik dövrdə məsləhət görülür ki, artıq praktikada istifadə olunub, nevronat siropundan istifadə etmək. Çünki klimakterik dövrdə sinir sistemi belə deyək ki, daha gərgin, daha aktiv şəkildə olduğuna görə mütləq onu tənzimləmək lazımdır. Bu zaman nevronat siropundan gündə 3 dəfə daxilə qəbul etmək məsləhət görülür. O ki, qaldı, təbii ki, menopauzadan sonra osteoporoz əlamətləri artacaq. Bu, Urfan xanım qeyd etdiyi kimi kalsium, magneziyum, D və sink tərkibli bitkilərdən, məhsullardan istifadə etməlidir. Süd və süd məhsulları artırılmalıdır. Amma bu təkcə yəni mineral maddələrindən deyil, mineral maddələri orqanizmdə belə deyək, paylaşdıran hormonal sistem var. Hormonal sistemlə əlaqədar bu yaranır, amma yenə də xaricdən, yəni diyet yolu ilə alınması məsləhətdir. Təşəkkür edirəm. Oğlumun bronxunda allergiyası var, aerozol istifadə edir, 10 yaşı var. Doktor, yəni... Bronxial allergik, yəqin ki, astmatik simptom, belə bir şey, belə bir sualdır təxminən belə. Neynəmək olar bu zaman, neynəsin? Aerozol da qəbul edir. Aerozol qəbul edirsə, burada astman əlamətləri var da, yəni. Yox, astmada da bronxiala keçir də. Yəqini, amma aerozolsuz da qətiyyən olmaz. Çünki bu aerozol xəstənin daima yanında olmalıdır. Bilinmir, nə vaxtı tutur, tutmur, elə olur ki, həftələrlə birdən görsə tutmadı, birdən qəfildən. Bir sözlə, aerozol lazımdır. Yəni, lazımdır ki, qəbul edəsin. O ki, qaldı, indi ondan tam imtina eləmək o çətin işdir. Çətin işdir, gələk öz həkimi ilə daimi əlaqədə olsun, məsləhətləşsin. Təşəkkür edirəm. Buna biraz ciddi yanaşmaq lazımdır o məsələyə. Təşəkkür edirəm. Bizim vaxtımız çox az olduğundan, Ürfan xanım, nə məsləhət görürsün? Yəni, məsələm, bu aerozolu mənə təcrübəmdə olub. Demirəm ki, mənə gəlsinlər, bu dəqiqə mənə əlbdə material da yoxdur, cəmaata deyim bunu. Yəni ki, çox bitki qarışığı ilə aerozoldan da, yəni ki, imtina eləmək olar. Amma bir dənə tez-tez deyim, demək, səhləb bitkisidir, səhləb bitkisidir, altıf bitkisi, biyan bitkisi. Bunlar üçü də allergiya əksinə qarşıdır. Biyan özü güclü allergin xüsusiyyəti malikdir, yəni ki, qabağını alır. Bunların üçündən hərəsindən, məsələn, 100 qram götürsün, 3 xörək qarşığı, o obşi qarışıqdan
yarım litre kaynamış, kaynar süt ötsün, dəmləsin, gündə 4 dəfə qabırləsin, 3 dəfəsini yeməkdən qabaq, 150 gram, axtısını yatmazdan qabaq qabırləsin, yatsın. Yəni, aerozolu da istifadə edilir, o heç. Amma ki, yaxşı malcə olunsa, ondan da şey eləmək olar. Təşəkkür edirəm. Uşaq vaxtı malcə eləmək azad da asmanın, nəki böyük vaxtı. Çox sağ oluz. Elnur doktor, burada əlavəniz varsa buyuruz. Yəni, bəlkə də erkən keçirlər, çünki biz həmişə qeyd edirik, uşaqlarda artıq bu hal alıb, xronki bronxit keçir, bronxit astmatik vəziyyətinə, astmatik bronxitlərə. Bunu tam diaqnoz qoyulmalıdır ki, bunda asma, bilmək lazımdır. Burada xarici daxil faktorlar, ekstrinsik, intrinsik faktorlar var ki, dolayısıyla biz bilmirik. Amma bir də xronki obstruktiv ağciyər xəstəlikləri də mütəmadi yoxlanmalıdır və Urfan xanım qeyd elədiyi bitkilər yanaşı olaraq da bronxanat siropu qəbul etmək məsləhət görülür. Təşəkkür edirəm. Bronxanat siropu da məsləhət görürsünüz. Çox sağ olun. Xatırladıram ki, əziz tamaşaçılar, demək, Herbaflora şirkətinin 160 adına məhsulu var ki, apteklərin, burada yazırsınız ki, SMS-lə hansı aptekdən tapmaq olar. Mən sizə xatırladıram ki, Azərbaycanın bütün apteklərindən tapa bilərsiniz. Biz sizə burada vaxtımız sona çatdığı üçün sizinlə sağollaşırıq.